Son günlər havaların normaldan fərqli keçməsi Türkiyədə də özünü göstərib. Belə ki, axşamdan etibarən Türkiyənin Edirnə şəhərinə yağan leysan xarakterli yağış şəhərdə hərəkəti iflic etməyə başlayıb. Maşınların hərəkəti çətinləşib, bəzi küçə və prospektlərdə su gölməçələri yaranıb. Ani başlayan yağış səbəbindən bəzi vətəndaşlar çətin vəziyyətlə üzləşib. Yağışdan qorunmaq üçün mağaza, restoran və qapalı məkanlara sığınıblar. Qeyd edək ki, yağmurun şiddəti artmaqda davam edir. Evet, muhteşem Edirne'mizden manzaralar. Yine göl oldu burası. Her yıl aynı sorun. Heh. Araba utanmasa aşağı düşecek. Kafayı mı ya? Böyle bir şey var mı ya?